Hem am vızlı şerisiz. Eliyim. Hala hoşumuz. Ben de istirem bir tane bu Şam'ı gelişimizin diğer akşamında bir tane yaktı gazel deyim. Ben bundan evvel bir tane gazel yazdım. Gazelin adı böyleydi. Gelet eledim. Dayı bu gazelden sonra dayım bana ne gele zeyler geldi. Dayım bana neler demediler. Bir telefonda dedim ki hala kim bana ne deyir? De diyen. Ala bu söz beni tuttu. Mede diyen. Ondan sonra bir tane geçen bir tane reski bir tane geldi mənim üçün. Gəzəl yazdım. Onun adı belə deyil. Mənə də deyəlim. İstəyirəm o gəzəli deyim qulağısa söz. Çətdim bir də oradan. Deyim. Şövq ilə sevdim nazlı cananı. Dedilər həmdəm olma kəndin yarısı olubdu mehmanı. Mən dedim, dədəm dedi, ala dədəm dedi, mən dedim. Aldım ahu ceyranı, arxamda kim nə dedi, mən dedim, ala mənə nə deyəni. Əhlimdə mənə haqqı salam vermədilər. Düyün elədim, məclis qurdum, ay bura, toyxanama girmədilər. Dedilər, aldığım pəri ləkədir bizim nəslimizə. Kim nə dedi, fikir vermədim. Attım giriftarə. Sonda bağızan. Ey Şirin, sənin haqqında nə dedilər? Allah, sən dedinlər. Allah, deyilsin, mənə dedi yəni. Mənə dedi yəni. Bir dəqiqə, sakin. Şirin, bu nədə ağzıma gələn danışırsan? Xəbərin yoxdur burada sənə dəf. Mərtəbəli sən işlər söylər. Çəkil, bir sözdən anana. Kim ala? Ala, mən buyam. Başa şimdi kim mənə nə deyim? Hələ mənə nə deyəni? Haa, mənə nə deyəni? Lələ, lələ. Qayma. Bu nə gəzəldə? Sən dedim, normaldir gəzəldə. Sən nələr söylər? Dinanələ güləş dinə ay, mama mela ayla dinin. Mən səsini deyəm, dəndiyəm, bir yəni məcəni oradan ana muğamı. Diyan görüb, gecə saat günü yarısıdır, bu vaxt ana muğamı olur. Rəhd o bayrə. Ay, mamam deyəm, vaxt, yəni bu mama muğamı deyəm, saatla. Çıxardın onu sənə. Bu mahanı görəm. İçim ağzına gələrini açır. Bir yəni, hara gedirsən? Çək bir yana. Çox sağ olun, əziyyət çəkdiniz, gəldiniz. Artıq gecdi, bugünkü diğer akşamımız sona yetdi. Siz də çox sağ olun.